Hazırda ibtidai sinif müəllimlərinin əmək haqqısı hər hansı institut direktorunkundan çoxdur. Bu elə belə nəticə deyil. Son illərdə müəllimlərin işə qəbuluna xüsusi diqqət yetirilir. Qəbul müsabiqə əsasında həyata keçirilir. Artıq müəllimlərin sertifikasiya prosesinə də start verildi və nəticələrə uyğun olaraq əmək haqları artırıldı. Prosesdə ilk iştirak edənlər də elə ibtidai sinif müəllimləri oldu. 2015-ci ildən etibarən bu istiqamətdə müəyyən addımlar atılır və prosesə davam ediləcək. Beləliklə biz arzu olunan nəticələri əldə edə bilirik. Qafqaz Info saytı xəbər verir ki, bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev elmi konfransda çıxışı zamanı deyib.